Və bir qissə zikr edir İmam Əz-Zəhəbi Siyər-ü Ələm Nübələ kitabında. Deyir ki, keçmiş sələflərdən, salihlərdən Hatim el-Əsam adında həcc vaxtı həccə getmək istəyir, həcc yaxınlaşır. Lakin nəfəqəsi çatmır, xərcliyi az olur. Və qızı görür, deyir ki, ata nə olub, kədərlisən? Deyir, həcc yaxınlaşıb. Qızı deyir ki, həcc yaxınlaşıb, həccə get də. Həcc elə. Deyir, nəfəqə azdır. Həcc eləmək üçün pulum çatmır. Qız deyir ki, biz övladlar və anamda olanı yığarıq, sən gedərsən. Allah səni ruzləndirər. Deyir, bəs sizin ruziniz? Deyir, Allah bizi də ruzləndirər. Və toplayırlar, anaları ilə də məşvərət edirlər, o da razılıq verir və atalarına verirlər ki, həcc eləsin. Və ataları da ailəsi üçün 3 günlük nəfəqə xərclik saxlayır. Və yol gedirlər karvanla, qafilə ilə və xəbər gəlir ki, qafilə başçısını əqrəb sancıb. Və deyirlər, ruqyə eləyən varmı? Gəlirlər Hatim Əsamın yanına. Və ruqyə eləyir, sağalır. Və qafilə başçısı deyir ki, yəni mükafat olaraq gedib gələnə qədər sənin xərcliyin mənim üzərimədir. Mənim öhdəlimədir. Hatim Əsam deyir ki, ya Rəbbim, bu sənin mənim işimi idarə etməyindir. Sən mənim işimə bu cür tədbir gördün ki, gediş gəliş nəfəqəmi bu cür yönətdin. Bir ailəm barəsində də tədbirini mənə göstər. Və bu minvalla artıq günlər keçir, ailəsinin nəfəqəsi qurtarır və aclıq evdə başlayır və evdə hamı qızı qınayır. Deyirlər ki, sən səbəb oldun. Evdə nə var yığdın, verdin ataya ki, həcc eləsin. Və qız gülür. Deyirlər ki, sən qəribəsən, biz ağlayırıq. Aclıq baş alıb gedir. Amma sən isə gülürsən. Deyirsən, gülürsən. Deyirlər, gülməyin səbəbi nədir? Qız deyir ki, atam ruzi verəndir yoxsa ruzi yiyən? Deyirlər, ruzi verən Allah Teala'dır, Ər-Razzaqdır. Ata ruzi yiyəndir. Deyir, onda niyə ağlayırsınız? Ruzi yiyən gedib, ruzi verən qalıb. Ruzi yiyəniz gedibdir. Və sonra deyir, qapı döyülür və su istəyirlər. Soruşurlar, kim deyir, xəlifənin karvanı keçir, su istəyir içməyə. Və su verirlər. Və xəlifə də soruşur ki, suyu kim verir? Deyirlər, filan ailə. Deyir, onu mükafatlandırmaq lazım və belindəki bahalı daşqaşlarla bəzənilən kəməri verir və deyir ki, kim məni sevirsə, mənə hörməti varsa versinlər. Və hələ də bir şey verir yanındakilərdən. Və bu ailə də onlara verilən bu şeyi satır və illik dolanışığı düzəlir. Və hamı sevinir, gülür evdə. Qız isə kədərli oturub. Deyirlər, sən qəribəsən, biz güləndə ağlayırsan, biz ağlayanda gülürsən. İndi nə olub? Deyir, baxın, bir dənə xəlifə, bir insan nə özünə zərər, nə də faydaya mənfəət verməyə malik deyil. Bizə baxdı və rəhmi gəldi, bizim illik ruzimiz oldu. Gör aləmləri Rəbb olan Allah, Ərhamur Rahimin, onun nəzərləri, onun baxışları bəs necə? Yəni, salih zürriyyət, salih övlad belədir. İnsana dayaq olur. Hər anında insana dayaq olur.